Hətta baxırlar ki, bu ölkənin ən öndə gedən siyasətçilərini, yəni bu hökumətə xalqın haqqını tələb edən, buna görə məhrumiyyətlər yaşayan insanların çıxışları, bu çıxışlara da insanlar seçki kampaniyası aparıb öz partiyalarını, öz siyasi platformalarını təqdim edəmirlər ki, mənə səs verin. Xalqın dərdindən danışmaq ki, niyə uşaq pulu vermirsən, niyə pensiyanı bu şəkildə kəsirsən, niyə əmək haqqıları azdır, niyə bu ölkədə işsizdir? Bayram Nurlunun paylaşdığına 5-10 min bəyənmə gəlir, amma ölkənin problemlərini deyən verilişlərə bir neçə yüz bəyənmə gəlir. Bu sözləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı Kanal 13-ə müsahibəsi zamanı deyib. Qəhrəmanlı hakimiyyətin məhz belə göstəricilərə baxaraq arxayınlaşdığını bildirib. Azərbaycan xalqı öz etinasızlığını davam etdirəcəksə, hakimiyyət də o vaxta qədər qanunsuzluğunu davam etdirəcək deyə Fuad Qəhrəmanlı əlavə edib. Xalqın dərdindən danışırlar, hər kəsin dərdindən danışırlar, bu ölkədəki qanunsuzluqdan, insanların belinə yüklənmiş o cərimələrdən danışırlar. Bunlar nə qədər adam qulaq asır, bu adam nə qədər dinlənir? Mən baxmışam, 50 min, 60 min. Bu siyasətçilərin səhifələrində nə qədər izləyiciləri var? Ancaq sizin verilişdən qabaq baxdım, təsadüfən, Bayram Nurlu adlı bir məxluqatın səhifəsində 400 neçə min izləyici var. Onun o ayağı qeyri-etik, mənasız və mənəviyyatsız tutaq ki, postlarına, tutaq ki, yayınlarına 5 min, 10 min like bəyəndim gəlir. Bunu kim edir? Bunu Azərbaycan xalqı edir. Bunu hakimiyyət təşkil eləmir ki. Ancaq gəlin baxaq, indi mübahisə edək. Bu xalqın dərdindən danışan adamlara nə qədər baxış vardır? Onları nə qədər izləyən vardır? Onların yazılarda nə qədər Salih Rüstəmli ilə bağlı olan tələblərə nə qədər adamlar bəyəndim edir, nə qədər adamlar dəstək verir və bu bir neçə yüzdən ən yaxşı halda yuxarı çıxmır, düzdürmü? Belə bir şəraitdə hakimiyyət bu göstəricilərə baxıb arxayınlaşır və deyir ki, daha, mənim üçün daha yaxşı. Deməli, bilirsiniz, o politoloji təhlillər, siyasi təhlillər ki var, hansı nəticələr irəlidə, hansı nəticələr doğuracaq. Hakimiyyət bunu hesablamır. Bunların vəziyyəti bilirsiniz, nəyə bənzəyir? Avtoşlar deyilir, xalq arasında avtoşlar qayıb düşür, dövlət yol polisi düşür, onu arxasına saxlamağa saxlamır. Harada ki, qabağına yolu kəsirlər, orada dayanır. Buna nə qədər siqnal versələr də, nə qədər kənardan xəbərdarlıq eləsələr də, svetoloqda qırmızı işıq yansa da dayanmır ki, harada tutulacaqsa. Bu hakimiyyət də o nəzəri yanaşmaları, təhlillərin irəlidə olacağı nəticələri nəzərə almadır. Nə qədər ki, Azərbaycan xalqı bu suçqunluğu ilə, bu etinasızlığı ilə, bu dözümü ilə imkan verir, o vaxta qədər də davam eləmək fikrindədirlər və o şəraitdən də istifadə edir. Xalqın hesab edir ki, daha çox qorxudan da bu mərhələdən daha çox uzaq qalır. Baxın, üzr istəyirəm, sonuncu cümləni deyim. Sonuncu qabıqda dövüldüyü kimi, Salih Rüstəmlinin də sabah həbs sonunda öldürür. Cəmiyyəti daha çox qorxmağa ümid edə bilərlər ki, daha çox insan tutacaq ki, bu qədər qəddar rejimin qabağında mən neyə bilərəm? Mən niyə danışıb özümü qurbanıyım? Daha çox suçqunluq yaradırlar və niyə öldürməsinlər Salih Rüstəmlini? Bu, niyə öldürmək bunları hansı baxımdan təhdid edəcək? Əgər biz onun simptomlarını görsək ki, Rüfət bəy, Salih Rüstəmli 33 günə keçir aclığı, bu xalqın qəhrəmanı o, qazisinin aclığı 33 günə keçir və Salih Rüstəmli ilə bağlı bugün bu həyəcan təbiri təkcə müxalifətçilər, vətəndaş cəmiyyət təmsilçilərinə deyil, onlara tutaq ki, dəstək verən 5 min, 10 min adam onların yazılarına dəstək verir və bu cəmiyyətdə bir oyanış, bir həyəcanlanma yaradır. Adam da ölür də, adam gəlir öləndən sonra biz həyəcanlanır. Ölürsə, bu ölmə prosesinin özündə biz onu xilas etmək missiyasını yerinə yetirmiriksə, buna etinasız qalırıqca, hətta o yazılara birdən mənə nəsə olar əndişəsi ilə adi like belə eləmiriksə, Salih Rüstəmlinin ölümü hakimiyyətinə hansı narahatlara, hansı təhlükəni yaratmalıdır? Əksinə, hesab edirəm ki, əksinə onun ölümü üzərindən, necə ki, COVID yazılıb, o kökə çalınması üzərindən cəmiyyətə mesaj verilir və onun ölümü üzərindən də o mesajı vermək istəyirlər.